Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Hoş gördük. Necəsiz müəllimlər? Ümidvaram ki, yaxşısınız. Mən Fərəcova Ayşən. Hər birinizi Fərəcova Akademidən salamlayıram. Bu günləri demək sizinlə 12 sentyabrda düşmüş sualların ikinci hissəsinə baxacağam. Gəlin baxaq görə ikinci hissədə nə düşüb ki, hansı ki, o suallar təkrarlana bilər. Demək müəllimlər, videoya keçməmişdən qabağı, zəhmət olmasa, elə məhz indi bizim e, videomuzu bəyənin, paylaşıb və təbii ki kanala abunə olmayan müəllimlər kanala abunə olsunlar və gözəl rəylərinizi gözləyirik müəllimlər. Ən öncəliklə dərsə qoşulmaq istəyən müəllimlər 050 566 00 61 nömrə, nömrəsinin WhatsApp nömrəsinə əlaqə saxlaya bilərsiniz. Məs hələ də bizim müəllimlərlə dərslərimiz davam edir ki, hansı ki növbəti mərhələ müəllimlərinə hələ də cavab gəlməyib, onlar üçün gündəlik olaraq dərs keçirək. Kimlər istəyirsə buyurub dərslərimizə həm fərdi, həm də qrupla qoşula bilərsiniz. Müəllimlər, keçmək istəyirəm izlaha. Demə birinci sualımız olub təlim məqsədi Əlbəttə ki, biz bunun haqqında çox danışmışıq. Təhsil məqsədi nədir? Təhsil 45 dəqiqə deməkdir. Yəni 45 dəqiqə ərzində bizim məqsədimiz, yəni şagirdə hansı təhsil nəticələrini həyata keçirəcəyin. Məqsəddə, yəni şagird sonda nəyə əldə edəcəksə, təhsil məqsədidir. Təhsil məqsədi alt standartdan çıxardılır və düzgün, dəqiq olmalıdır. Yəni bunu yadınıza saxlayın. Təhsil məqsədi, yəni şagird sonda hansı təhsil məqsədinə, hansı təhsil nəticəsinə çatacaq, bu deməkdir. Təhsil məqsədi o deməkdir ki, 45 dəqiqə ərzində sonra biz şagirdə hansı nəticələri verəcəyini, yəni şagird hansı nəticəni əldə edəcək, bu deməkdir. Sonra müəllimlər digər suallardan biri: "Sinifdə əməkdaşlıq necə yaradarsınız? Əməkdaşlığı necə yaradarsınız?" Əməkdaşlığı yaratmaq üçün üsulları iş formaları var, strategiyaları var. Ən birinci şagirdlərdə əməkdaşlıq yaratmaq üçün daima şagitlərin fərqli-fərqli usullardan, fərqli-fərqli belə deyək, metodlardan istifadə etmək lazımdır. Sinifdə əməkdaşlıq yaratmaq üçün ümumiyyətlə biz birinci mühiti düzgün qurmalıyıq, şagitlər arasında sıx əlaqə qurmalıyıq, şagitlərin yoldaş qiymətləndirməsindən istifadə edə bilərik, şagitlərin qruplarla işlən istifadə edə bilərik layihə işləri verə bilərlər şagirdlərə. Məsələn, şagirdlər fərqli formada daha çox belə deyək də təqdimatlar edə bilərlər. Qrup işlərinə bölüb araşdırmalar verə bilərlər və sair fərqli formada edə bilərik. Yəni üsullardan da istifadə edə bilərik, hansı ki, əməkdaşlıq üçün. Sonra yazı bacarıqlarını necə formalaşdırarsınız? Ümumiyyətlə yazı bacarıqları nədir? Bilirsiniz ki, şagirdlər yazı yazmağa 5 yaşından başlayara, 5 yaşından artıq şagirdlər məktəbə qədər hazırlığa gəlirlər və öyrənirlər. Yazı bacarıqları odur ki, yəni şagirdlər düzgün yazını bacarmalıdılar. Məsələn, 5 yaşına gələn şagirdlərə skafolding olaraq biz onlara yazı yazmağını əlindən tutaraq öyrənirik, hüsnü xatından öyrədirik və s. Və belə ilə şagird düzgün yazılış qaydalarını yavaş-yavaş öyrənir. Məsələn, burada şagirdlər imla verə bilərik. Məsələn, bu günlər bir sual düşmüşdü, hansı ki, o sualı mən paylaşdım. Yoxlama imlalar verə bilərik. Yoxlama imla nədir? Sərbəst formada yazını yaza bilər yoxsa yox? Bunu yoxlanmasını həyata keçirə bilərik. Yazı bacarıqları necə inkişaf elədir? Müxtəlif inşalar verə bilərik müxtəlif yazılar yazdıra bilərik və 5 yaşında yazdığı yazı ilə 2-ci sinif, 3-cü sinif yazıları təbii ki, fərqli olacaq. Hüsnü xəttdən istifadə edə bilərik, müxtəlif plakatlardan istifadə edə bilərik. Məsələn, maraqlı dərslik dəstiqi formalardan istifadə edib şagirddə bu bacarıqları formalaşdıra bilərik. Sonra interpretasiya nədir? Interpretasiya, yəni bunun taksonomiyasını anlama mərhələsində vardı ki, interpretasiya, yəni hər hansı bir əldə etdiyimiz məlumat, faktdır. Baxdığımız nə isə başqa bir formaya salaraq öz sözlərimizlə şərh etmək, izah etmək. Məsəl üçün şagirdə bir əsər qoymusunuz, hər hansı bir kino qoymusunuz, hər hansı bir fraqment qoymusunuz, videorolik qoymusunuz, ora baxıb öz sözlərlən interpretasiya edir. Yəni fərqli formaya salıb şərh edir, izah edir. Bu da interpretasiya adlandırılır. Bulum taksonomiyasından anlamaq mərhələsinə aiddir. Çünki başa düşüb ki, interpretasiya edə bilər. Sonra digər sualımız Pilot layihə nədir? Pilot layihə ümumiyyətlə nə deməkdir? Pilot layihə belə deyək də Pilot nədir? Daşınan deməkdir. Yəni o, belə deyək də, uçan deməkdir. Təyyarə mənasıyla gəlir. Pilot layihə daha çox pilot layihəli məktəblər yaradılar. Bu da şagirdlərin gələcəyi ilə bağlı, daha belə deyək də, düşüncəsini, davranışlarını əks etdirən təhsildə yeniliklər deməkdir. Və məsələn bu illəri 4-cü sinif pilot layihəyə keçibdi. Hansı ki, onların e, belə deyək də, metodik vəsaitləri, dərslikləri tamamilə fərqli, yəni yenilənmiş bir format olur. Yəni pilot layihə daha çox irəli gedilmiş bir formadır. Yəni daha çox belə deyək də, şagirdlərin zehnlərinin inkişaf elətrilməsidir. Məsəl üçün belə deyək də, daha çox şagirdlər əvvəl avtoritar üslubda başqacür dərs keçirdisə, ənənəvi təhsildə burada tamamilə başqacür keçir. Onların oturma qaydaları, dərsliklər tamamilə fərqli olur və pilot layihəsinin yaradılması həqiqətən də indiki təhsilimizə çox böyük effekti var. Pilot layihəsi, yəni yenilənmiş, şagirdlərin artıq burada belə deyək də, həm düşüncələri, həm öyrənmələri, həm belə deyək də, təsirləri tamamilə bir başqa formatda olur və pilot layihəsinin fərqi ondan ibarətdir ki, yəni layihənin əsas məqsədi şagirdin təhsil nailiyyətlərini artırmaqla yanaşı, bizim burdakı şagirdlərin həm hərəkətlilikini, həm dərsə qarşı marağını, həm dərsə qarşı belə deyək, düzgün bir mühit, sağlam mühiti qurmağı təmin edir, yəni pilot layihəsi. Sonraki yüksək və zəif şagirdləri necə məşğul olarsınız? Yüksək və zəif ümumiyyətlə sinifdə hər cür potensiallı şagird ola bilər. Şagirdlərlə düzgün işləməyə bacarmalıyıq. Məsələn, bərabər imkanları qura bilərik, bərabər imkan onları yarada bilərik. Məsələn, şagirdlərlə necə işləyə bilərik? Məsələn, burada yüksək, e, yəni biliyə sahib olan şagirdləri ayrı tapşırıq, aşağı səviyyədə, zəif səviyyədə olan şagirdlər ayrı tapşırıq tə, tə, tətbiq edə bilərik. Məsələn, burada bərabərliyi qoruya bilərik, e, sinifin səviyyəsinə uyğun tapşırıqlar tərtib edə bilərik, hər şagirdə bərabər yanaşa bilərik. Əgər sinifdə zəif şagird varsa, bunun qarşısını almaq lazımdır. Həmin şagirdlə dərsdən əlavə məşğul olub onu yüksək səviyyəyə gətirmək lazımdır. Amma yenə də deyirəm, Hər şagirdin potensial imkanı tamamilə fərqli olur. Sonra <coughs> digər sualımız <coughs> üzrü sayın 8-ci sual. Uşaqlara uşaqlar arasında münasibət e, necə yarad münasibəti necə yaradarsınız? Üzrü sayın, burada münasibət sözü 2 dəfə gedib. Müəllimlərlə danışa-danışa yazmışam. Münasibəti necə yaradarsınız? Belə bir sual düşüb ki, uşaqlarla münasibəti necə yaradarsınız? Əlbəttə ki, şu uşaqlarla münasibəti necə yaratmaq lazımdır həm özü baxmasın həm də uşaqlar arasında. Birinci ümiyyətlə sinifdə sağlam düzgün mühit yaratmaq lazımdır. Düzgün mühit əlbəttə ki, düzgün mühit şagirdlər arasında çox gözəl bir nüansdır. Ümiyyətlə uşaqlar arasında münasibət yaratmaq üçün birinci biz uşaqlarla düzgün münasibət qurmalıyıq və özümüz də müəllim yoldaşlarımızla, kollektivlə düzgün münasibət qurmalıyıq. Əgər uşaqlar arasında münasibət yaratmaq istəyiriksə, kollektiv münasibəti, düzgün münasibət yaratmaq istəyiriksə, ən birinci olaraq özümüzdə düzgün münasibət yaratmalıyıq. Məsəl üçün şagidlərimizi sevməliyik. Məsəçün burada şagidlərlə düzgün münasibət qura bilərik, əməkdaşlıq yarada bilərik. Fərqli iş üsullarından istifadə edə bilərlər, cütlərlə də istifadə edə bilərlər ki, empatiya qursunlar. Sonra Sonra məsəl üçün burada qruplarla istifadə edə bilərik ki, şagirdlərdə əməkdaşlıq bacarığı yanasın və s. Uşaqlar arasında münasibət yaratmaq üçün sinifdə düzgün sağlam psixoloji bir mühit olmalıdır. Bərabər imkanları nəzərə almalıyıq. Şagirdləri bir-birindən ayırmaq olmaz, aralarında konfliktin yaranmasına imkan verməmək olmaz. Müxtəlif strategiyalardan, dərs metodlarından istifadə etmək lazımdır. Çox geniş danışmaq olar, amma mən hər dəfə bunlar haqqında çox geniş danışmışam deyəm. Mənim ya məlumatlar verirəm. Sonra bir müəllimə deyiblər ki, himni oxu və oxuyarkən dayandıya bilər. Müəllim dayananda deyiblər, kəsildin. Yəni bu bizə deyilən məlumatdır. Sonra rəydə yazırsınız ki, hamını qorxudursuz. Ay qurban sizə bizə yazıblar. Mən orada olmamışam. Mən özüm orada olmamışam. Mənə nə deyirlər, mən də onu yazıram və sizə təqdim edirəm. Müəllim də dayandığı üçün deyiblər, kəsildin. Deyib niyə deyiblər ki, himni dayandırmaq olmaz? Aha. Himni oxuyun deyəndə ayağa qalxırsınız, əliniz ürəyinizin üstərində olur və himni oxuyursunuz. Dayandırsalar belə dayanmayın, mütləq şəkildə. Və yaxta desə bir dəqiqə ərsində Ümummilli Dir Heydər Əliyev anağ və yaxta şəhidlərimiz anağ heç vaxt o bir dəqiqə tamam olunmamış dayana bilməsiniz. Demək, burada nədir? Burada əsas məsələ himni dayandırılmasıdır. Yenidə deyirəm, bizə deyilən məlumatı qurban sizə. Bir müəllim yoldaşımız yazıb ki, belə bir müəllim oldu ağlı ağlıya çıxıb ki, kəsildim. Yəni deyiblər ki, kəsildin himni dayandırdığın üçün. Sonra bir də dünənləri mən bir suallar paylaşmışdım. Bütün müəllimlər dedi ki, müəlliməsi belə suallar düşməyib, siz hamını təşvishə salırsınız. İnanın mənə, bu günlərdə müəllimlər deyir ki, bu suallar düşüb. Yenə də deyirəm ki, mən orada olmamışam, müəllimlərin dediklərinə deyirəm. Mən orada olmamışam. Müdavimlərim çıxır, müəllimlər çıxır, mənə deyir, mən də sizə cavablandırıram. Ba indi qovuq şaxlarını bu gün veriblər, ağlı üfənini bu gün veriblər, Wonderkindi bu gün veriblər. Voldemort e, məktəbini bu gün veriblər. Hamısını dünən cavablandırmışam. Bundan öncə e, bu videodan 2 e, sonra video var, hansı ki Bundan qabaq 2 video əvvəl dünən axşamlar canlı açıb izah eləmişəm. Mütləq şəkildə baxın müəllimlər. Həmən izah eləmişəm hər ehtimalda. Düşüb və izah eləmişəm ki, biləsiz müəllimlər, mütləq şəkildə baxın ki, məlumatınız olsun. Hə, demək mə bu himni də oxuyanda dayanmaq olmaz. Sonra sual veriblər ki, şagidləri nəyə əsasən qiymətləndirərsiz? Və biz burada qeyd edirik ki, şagirdləri meyarlar əsasında, qoyduğumuz, məqsəddən çıxartdığımız meyarlar əsasında qiymətləndirərik. Meyar məqsədə uyğun olmalıdır və meyar 4 səviyyə üzrə qiymətləndirilir. Birinci çətinliyi çəkir, ikinci müəllimin köməyidir, üçüncü, eee, demək, qismən edir, dördüncü də özü tamamilə həyata keçirə bilər. Və bu günləri o üçüncü, ikinci səviyyə e, çox e, müəllim e, müəllimlər sıxışdırıblar ki, niyə müəllimin köməyi ilə? Çünki müəllimin e, köməyi ilə e, demək biz deyirik ki, müəllimin köməyi ona görə ki, e, çünki müəllim skafolding olmalıdır, fasilitator olmalıdır, şagirdin yanında olmalıdır, müəllim belə-belə cavablandırıb. Bir də müəllimlər, mən bir sual tərtib eləmişdim. Həqiqətən özüm də şokdayam. Ki, bu sualı necə olub veriblər? Bu sualı səhər təsən heç bir müəllim belə deyək mənə demədi. Mən bildiyim ki bu sualı verə bilərlər. Çünki indi hal-hazırda iclaslar, bu ə, məktəb açılanda iclaslar çox keçirlər. Həddən artıq saatla bağlı, dərsin məktəbin qayda-qanunları ilə bağlı hər hansı bir məsələlər ilə bağlı bu sualı tərtib etdim. Bu sualı tərtib edəndən sonra inanın mənə müdavimim çıxdı, dedi ki, mənə mə bu sual mənə verilildi. Bilmirəm indi gördülər, salsdılar. Mən deyə bilmərəm, vallahi yalan deyərəm, amma bu sualı mənə suallar deməmişdilər. Mən bu sualı özüm yazmışdım. Və onlar çıxandan sonra özünüz də bilirsiniz də birinci video paylaşan mən idim. Mən heç kimə götürməmişəm bu sualı. Bu sualı mən özümdən tərtib elədim. Dedim ki, qoy belə bir sual tərtib edim, birdən verəllər. İnanın mənə bu günləri hansı müəlləmiz idi çıxdı? E, deyəsən elə Nürfər müəlləmə idi. Mən WhatsApp-da paylaşmışam səsinə. Nürfər müəlləmə dedi ki, ay mənə bu sual mənə verildi. Hansı gəlib bu sualla baxıb qeydəbdi? Təsəvvür edin. Yəni bu qədər e, şans nə bilin vallaha. Ürəyimə gəldi bu sualı yazdım. Elə bu sualı da veriblər. Yəni müəllimlər çalışın ki, paylaşdığımız sualların hər birinə baxasınız, hər birinə yararlanaşasınız və yoxlama bu bir müəllim bizim rəydə yazıb ki, yoxlama imlanı necə yaradarsınız yazılıb burada. Necə yaratma ilə bağlı bayaq da mən yazı bacarıqlarında biz dedik, çünki şagirdlərin yazı bacarıqlarının formalaşdırması üçün bu sualı veriblər. İzahlarımıza baxıb hər birinə yararlana bilərsiz. Bu şəkildə müəllimlər. Kimlər əgər bizimlə Müsabiə mərhələsinə hazırlaşmaq istəyirsə, məsələn 055 666 0061 nömrəsinə əlaqə saxlaya bilər, həm qrupla dərslə qoşula bilər, həm fərdi formada. Fərdin qiyməti əlbəttə ki, fərqlidir, qrupla fərqlidir. Əlaqə saxlaya bilərsiz, hər gün dərs keçilir, tam şəkildə sizi hazırlayırıq müsabiə mərhələsinə. Təbii ki, qoşulan müəllimlər də icmalar çərçivəsinə daxil olurlar da sizi atlır. Və zəhmət olmasa, ə, bizim videonu bəyənməyi, paylaşmağı, digər yoldaşlarınızla paylaşmağı unutmayın. Kimlər kanala abunə olub məsələ bizim əziyyətimizin qarşılığında kanala abunə olsun, bəyənsin, paylaşsın və gözəl rəylər yazmağı unutmayın. Sağ olun, müəllimlər növbəti izahda görüşənədək.